Bugün elə bir gündür ki, Azərbaycan xalqı əbədi olaraq xoş xatirələrlə qeyd edəcək. Qızıl hərflərlə Azərbaycan xalqının yaddaşından həkk olundu. Həmin gün Azərbaycan xalqının qeyrəti, namusu bərpa olundu, şərəfi, ləyaqəti geri qayıtdı. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Müharibə iştirakçıların hər birinə öz təşəkkürümü bildirirəm. İnkafi İstisal Komersiya Enerji Təşkilatı ölkə iqtisadiyyatında mühüm rol oynamağına bərabər burada gözaltında əyləşən filialda çalışan əməkdaşları ilə də müharibədə öz sözünü deyib. Azərbaycan xalqı, Azərbaycan əskəri ilə fəxr edir. Sizin kimi olanların hesabına Azərbaycan torpaqları işğaldan azad olub. Müharibənin də qələbənin əldə olunması Azərbaycanda arxa cəbhə və ön cəbhənin vəhdət təşkil etməsi, ölkə başçısının Müzəffər Ali Başkomandanın ətrafında sıx birləşməsinin nəticəsində əldə olundu. Yaşasın Azərbaycan əskəri, yaşasın Azərbaycan ordusu, yaşasın Müzəffər Ali Başkomandan. Mən son sözümü deyirəm, Qarabağ Azərbaycandır. Təşəkkür edirəm.